aramızdan bir çay axır. Siz o tayda, biz bu tayda. Bizi nə yandırıb yaxır, ateşimiz sönmür çayda. Siz o tayda, biz bu tayda. Gəlib keçdi neçə əsir, aramızı bir çay kəsir. Biz mi Müdadi qardaşım alimdir, professordur, həm də yazar, gözəl də saçı. Əçə, aha, o örpəyi ki kapır. İstəyir ki, öncəm, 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 ona bir qasım, gəl, oradan da... Yəni de, biləm. Bir gözəllik istəriyəsidir, yəni ağacın... da gəlir, bunu da deməliyəm ki, çünki şamancılıqda ağacın o qədər qudsallığı vardır. Bir ağac, bir... Saygı dəyər, dəyərli soydaşlarımız, dəyərli yurtdaşlarımız. Bugün ocağın 22-si, yanvarın 22-si, 7-ci gün 2023. Bakıdan birinci Zabrata gəldi. Zabrata gəldiyimizdə çox önemli, çok bir değerlimizin evine geldi. Bu değerlimiz sazın sözün butası. Sazın sözün butası. Buta dediğimizde buta kimdir? Birazdan sonra öz dilinden eşideceği. Ancak buta dediğimizde buta beşikten bugüne dek naynalar, laylay, bayatlar, oxşamalar, nazlamalar, duzlamalar, qoşuqlar və qoşmalar. Bu tar gerçəkdən sözün, sazın butasıdır. Sözün, sazın bəzəyidir, çiçəyidir, ləçəyidir. Buna görə ki, qoşmalarımıza, qoşuqlarımıza dəyər verən, gerçəkdən, əlimdə gördüyünüz kitab Butananın kitabıdır. Ancaq Butananın bir kitabı yoxdur, onun onlarca kitabı vardır. Bütün varlığımız için, dilimiz için. Bütün bayatılar desen butadadır. Qoşmalar desen butadadır. İndi Zabratdayıq. Bu gördüyünüz butananın evidir. Butananın avlusunda durmuşuq. Bir kapını çalacağıq. Ondan sonra görək ki, butana çıxacaq. Ya evdədir, ya evdə deyil. Amma bir Elmira xanımla danışmışam ki, görüm ki, butana hardadır. Mən də gəldim butana, indi bir çay masasında görə oturacaq. Butana bizdən nələri anlatacaq. Bizdən ayrılmayın, ha, bizdinlə qalın. Qoyun, mən qapını çalacaqam. Xoş gəlibsən. Çox sağ ol. Səhva gətiribsən. Gözlərim üstə. Gəlibsən, ay atamana. Çox sağ ol, atamana. Bülbül qonar bu dağa, maral çıxar o dağa, buta qurban Təbrizdən gələn əziz qonağa. Çox sağ ol, gülən var ol butana. Sözümüzün dedim butası, qonçası, ləçəyi, çiçəyi, gerçəkdən sözümüzə, dilimizə, varlığımıza gerçəkdən sözləriylə, qoşmalarıyla, qoşuqlarıyla bəzək verir. İlk öncə istərdim butana sizin o yapıtlarınızı, kitablarınızı görəm. Öncə o kitablarınızı görmədən öncə çay masasına oturmayacağım. Xoş gördük. Dəyərli soydaşlarımız, baxdığınız təkim biraz bundan öncə anlattım. Bunlar hamısı butananın əsərləridir, yapıtlarıdır. Buta dediyimizdə gerçəkdən sazımız, sözümüzdür. Baxın, söz hər dildə bir bütün dillərin sözləri vardır. Ancaq sözlərə bəzəh verən onlar söz qoşarlarıdır. O söz qoşarlarımızdan birisi butanadır. Qoşuqlarımız ilə özəlliklə butana çox ödüllərim vardır. Gürcistanımın, Gürcü xalqının bana verdiyi şöhrət ordenidir. Bax bu. Doğrudur. Bu, Türk xalqına xidmət nişanıdır. Doğrudur. Bu. Butana, ilk öncə buradan başlayalım. Düzdür, sizinlə bir gözəl bir çay masasında oturub
böyle her şeyi açıklayacaksınız. Ne türlü oldu butana söz yazar oldu. Söz yazar oldu. Gecesin gündüzünü dilimize, Türkçemize verdi. Bu da Ələsgər dedənin medalıdır. Doğrudur. İlk öncə bunu eşitmək istərəm. Butana kimdir? Butana haralıdır? Butana harada doğuldu? Atasının, anasının? Öz dilindən eşitmək istərəm. Buyur. Buta anan Ulu Borçalının. Doğru. Baş keçid liçəsinin Dəmirçi Hasanlı kəndində doğulmuşam. Tamam. Ziyalı ailədə atam müəllim idi, xocaydı atam. 8 evlad olmuşuq. İnan ki, bəlkə də hamısı ədəbiyyatçı, şeir yazan. Bax, böyük qardaşımın kitablarıdır. Bax, 14-15 kitabı çıxır. Aha. Bax, bunlar. Bu, bacım Səringülündür. Bu, bayatılarla bu Səringülündür. Vidadi qardaşım alimdir, profesordur. Həm də yazardı. Gözəl də saz çalıyır. Çox gözəl, qabiliyyətlə saz çalıyır. Doğrudur. İstərsiniz burada da yanalım. Tamam. Butana neçə yaşın gülündü? Vidadi qardaşım alimdir, profesordur. Həm də yazardı. Gözəl də saz çalıyır. Çox gözəl, qabiliyyətlə saz çalıyır. İstərsiniz burada da yanalım. Tamam. Butana neçə yaşında söz yazmağa, şiir yazmağa, söz yazmağa, vallahi, qoşuq yazmağa başladı. Deysəm, gülməyiniz tutmasın. Mənim ilk şiirim 5-ci sinifdə çap olundu. 5-ci sinif. Ancaq ilə ondan qabaqda. Belə rəvayətlər uydururdum özümünə. Belə məzəl-məzəl söhbətlər eləyirdim. Qonşuda bir axsaqqal kişi var idi. Deyirdi ki, həmişə dədə Dursun deyirdi. Ona deyirdi ki, vallahi bu qızda bir şey var. Bu qız köylərlə danışır. Bu qızda bir şey var. El oldu ki, ona evimizdə mövlid verirdik. Məhəmməd Peyğəmbərin doğum günü idi. Evimizdə qonaqlar var idi. Yola saldıq. Sonra mövliddən axırda meyxana eləyərdik. Orada da kimin nə deyini var idi, oynayardı. Mən meyxanada elə oynamışam ki, Molla da Bəzəhli kəndindən gətmişdik. Molla qayıdıb atama deyir ki, bu qız qeyri-adidir. Qızdan qorxdum mən. İstedaddır. Nə tər oynadı gör. Meyxanı elə oynayırammış. Əğim yerə dəymirmiş. Gecə yatdım yuxumda gördüm ki, elə sundan yanıram. Bizdə Şindi dağ var. Şindinin başında da pir var. Cəmaat oraya ziyarata gedirlər. Şindi deyəm, ancaq su tapamıyıram. Sundan da möhkəm yanıram. Hərrəndim, fırrandım, bulağa getdim. Bulağa getdim ki, ağ paltarda başında belə çalması, saqqalı buraya düşən bir gözəl, üzünə baxanda doymaq olmayan bir kişi bulağın başındadır. Dedi, sundan mı yanıyırsan? Dedim, hə. Əlini belə tutdu bulağın altına. O əlini tutanda bulaq süt kimi gəldi oycuna. Mən əyildim oradan, içdim, içdim başımı qaldıranda dedi, doydumu? Dedim, doydum. Gözümü çördüm ki, kişi yuxuda yoxdur. And olsun Allaha, necə danışıram elə. Sonra orada durdum, çəmənlikdə otdum, Şindiyə bir şiir yazdım. Nə bilim, qoyunun meşə talaş indi, nə bilim, sana qurban qaraş indi, belə bir şiir yazdım. Bu şiiri də yuxumda elə bilmişəm ki, yastığımın altına qoymuşam. Səhər tezdən qalxdım, anam çığırır, axşam qonaqlar olub. Ay qız yatma, qalx ilə evində böyük qız idim, bütün qara gün mənim belimdə idi. Qalx görək, nə iş görürük, nə arayırıq. Mən də elə gəzirəm, şiiri gəzirəm. Böyük qardaşım 5-ci sinifdə oxuyurdu onda, o həm mən balacıydım. Hə, dedi ki, nə gəzirsən sən? Dedim, mən şiir qoymuşdum axşam buraya. Dedi, git, git. Anamıza da aba deyirik. Abam öldürər səni, işini gör. Sonra gəlib deyərsən, yadındadım şiir? Dedim, yadımdadır. Deyərsən, mən yazaram. Bu, qardaşıma şiiri dedim, yaz. Bu, belə qaldı. Sonra bir gün qardaşım məni yanına çağırdı. Oktyabr qələbə bayrağı keçirirdilər o vaxt təm tarafla. Dedi ki, bacı, sən bu Oktyabr bayramına bir şey yaza bilərsən mi? Dedim, nə yazayım? Dedim, nə ümidinəm, bizə azadlıq verdi, belə, elə.
şairin qələmi, rəssamın fırçası dünyayı bəzədi. Dedim, fırça nədir? İnan, mən bilmirdim onda fırça nədir. Kətdə olurdu, kəndili, köyündili, ləhcəsari. O dedi ki, rəssamın şotkusu da şotku. Durdum mən, sabah tezdən bir şiir yazdım. Oktyabr adınla fəxr edirik. Biz seyrandır hüsnünə qoca əsrimiz. Xariqə yaratdı cavan nəslimiz. Bizi bu günlərə yetirmişsən sən. Rəssamın fırçası, şairin qələmi bəzəyir sevinçlə bütün aləmi. Sildin ömrümüzdən qüssəni, qəmi dünyaya saadət gətirmişsən sən. Qardaşım bunu yazdı, rayonda trialit qazeti çıxırdı. Pakita qoydu, göndərdi. Birini oraya, birini də... O dönəmdə neçə yaşınız var idi? Valla 12 yaşım var. 12 yaşınız var idi. İlk öncə Butana, qoşmalarımız üzərə, bayatılıb, desək bir bayatı deyilən Butana birinci kərə, bayatı nə deyə bilər bizə? Nə qədər istəsən, nə qədər istəsən. Qoy borçalı. Çünki sevərəm, borçalı. Bir dənə bayatıdan başlayaq, bilirəm hər nə vardır, soruşacaqam. Çünki bayatılarımızdan, qoşmalarımızdan, nazlamalardan, oxşamalardan, bax, duzlamalardan, gülməcələrdən bizim, bilirəm. Yəni bizim, sözümüzün söz sazımızın qaynağısan, dilimizin varlığısan. Mənim olduğum yerdə televizor bax bu yaxınlarda göstərdi Bakıyı. Radio var idi, qənsələr deyirdik kəndin ortasında. Bir dənə radio danışardı. Televizora baxmırdıq. Kitablar oxuyurduq, bir də qocaları dinləyirdik. Hamı bir-birini şeirlə, bayatı ilə, layli ilə buyurardı. Bir insan an... Yenə də verilişimiz su gibi axır, bu tana özəlliklə bir ülküsü var, bir türkçülüyü, turancılığı. Dün vətən mənim, hər yazıyordum, vətən dedim, torpaq dedim, el dedim, kitabın adında merak doğumlu və... İkinci kitabım dağdan soruşur, başdan soruşur, çobandan soruşur, elənden soruşur, gələr. Atası gəlir, bu məqrəbə gəlir, bununla gəlir. Verməz, bulanacaq, neç yana gətirir. Zöhrüyü də bulanmıyor. O tuzlaq gəlir, həmin məktubu qaramalara verir. Sən demə şiir yazılmış. Orada qumru ad. Qumru deyə bir gözəl şiir yazıb. Qarabağ dastanı. Qarabağır. Qarabağır dastanı. Qarabağır Türkiyənin Kars şəhərindən olub. Yanında Osman Umar, abi Bəkirim Piran, Mehraca olan sultansın. Otururlar, deyirlər, ay sonra nə olur, bir iki şey söylə. Aman biləymiş ki, halay çəkir, deyirlər ki, bir iki şey bir söylə. Şanlı Türk. Bizim Altay dağlarında, Atatürk'ün torpağında, Mehmet Böy'den kucağında başı şallı Türk kızı. Qurutdan Bəhməzdən bağla konuşalı, qaymağa qarışdı, təzə şov oldu. Ömrümə əzəlki xoş günü qaytar. Kitablar oxuyurduq, bir də qocaları dinləyirdik. Hamı bir-birini şeirlə, bayatı ilə, layli ilə buyurardı, oxşamı ilə buyurardı. Tamam, orada hamı sinə dəftəri idi. Məsəl üçün... Bayatı nə demək istərsən? Qoşma nə demək istərsən? Meşəbaşı, qaraxat, meylim apar, yaraqat. Yardan mana bir xavar, mən də oğlum faraqat. Faraqat Borçalının ləhcəsinə aid olan bir şeydir. Bu, sırf Borçalının baş keçidin öz bayatısıdır. Sonra uşağı buyurardılar. Uşağı, məsəl üçün deyib... Uşağa bir naynay çalardılar. Naynaylardan. Uşağı oxşayardılar. Uşağı buyurardılar. Deyir, qızım qızıl düzümü, haq saxlasın qızımı. Yanağı sarvanları, dadı bolis üzümü. Bolinisə o vaxt bolis deyirdilər. Məsəl üçün oğlana deyirdilər ki... Oğlum görüm xan ol gəl.
ne bileyim can, bu canımda can ol gel, Yusuf-i Kenan kimi Misir'də sultan ol gel. Güzel güzel. Balama kurban inəhlər, balam haçan iməhlər. Yani böyle bir nazlamalarsa. Niye bunları biz, istəyirəm sizdən? Bizimki ayrı şey idi. Bizimki tamam. Borçalınınki tamam. Belə süzülmüş balı, pətəhli bala qatırsan ha, ondan da şirin. Baş balı. Ondan da şirindi borçalının bayatları, oxşamaları, deyimləri. Ürəyin nə qədər istəyir şirindi. Tamam, istərdim buradan bir iki dənə bizə bir bayat oxuyasın. Bunu mən gözüm görməz bu. Yani, özümdən dəyərəm. Sinəm doludur mu bayatın? Nə qədər istəyirsən deyim. Buyur. Deyir qol sarı, qorçaq sarı, eyvana sərdim narı. 12 imam bir tanrı axşama yetir yarı. Arxalığın şaldı yar, dərdin məni aldı yar. İkimizin sir sözümüz qiyamətə qaldı yar. Qarşı da kömürdəndir, keçən gün ömürdəndir. Fələyin bir quşu var, dimdiyi dəmirdəndir. Nə qədər istəsən deyə bilərəm. Tamam. Nə qədər istəsən. Birazdan sonra bir çay məsasına oturacaq. Özəlliklə burada bir sandıq var. Bak, bu tananın geyimləridir. Bak, bu sandığı, burada yerəl, Azərbaycan geyimləri, Qarabağ türklərinin geyimləridir. Bak, bu sandığı sizə kim? Bu sandığı qardaşım Vidadi 50 yaşımda bana hədiyə eləyib. Bu sandığı. Bu sandığı düzəldənin adı Məmi idi. Çox gözəl ustuydu, çox gözəl. Allah saxlasın onu. Bax bu sandıqda, bax bu nənələrimizin şalıdır. Kim bilsin nə qədər yaşı var, nə bilim, o vaxtı. Bax. Kəlağayı, ha? Şamaxıda. Doğru. Kəlağ, bu saçaqlılara şarp deyirdik. Kəlağı bunlardı, bax. Doğru. Bax bu da bir şarp, bu da kripşin şarp deyirdilər. Bax kəlağılar bulardı. Bu kəlağıya balahtınoy kəlağıyı deyirdilər. Bax, saçaqlı kəlağı. Ürəyin nə qədər istəyir, burada şallarım var. Doğrudur. Sonra, mən Türküyə çox bağlı olmuşam. Türküyük, Qarapapaq türkləriyik, bax. Bu Karpatın... Karpatın bir rəmzidir. Mənə verdilər. Karpat yarananda bunu mənə padar keçdi. Karpat nə deməkdir bu tana? Qara papaqların qurumu. Qurumu. Karpat dediyimizdə bu şalın boyunluqdur da, boyunluqdur buna deyilir. Biz boyunluq deyirik. Bunu bunu boynuma sallaram. Ey, tamam, bunu oldu. Çox əziz sallaram. Karpat. Qara papaq türklərin qurumu. Doğrudur. Bax bunlar da geyimlərimizin üstdən geyindiklərimizdir. Ondan sonra bax, bu bir cür geyimimdir. Güzel. Sonra canım sənə desin. Bunu məncə, da Özbəkistandan bu da... bacıma bağışlamışdılar. Ha, arxalıq. Ha? O da mənə verdi. Bu tana, bunla qara papaqları nə deyir? Arxalıq. Bunun arxalıq. Arxalıq. Bax. Tamam. Bunların hamısı mənim paltarlarımdır, bax. Hı. Yəni bu göstərdiklərimiz Azərbaycanın yerəl, yəni ulusal, milli geyimlərdir. Bütün ozanlarımızın, bütün şairlərimizin o özəl günlərdə, bayram yarışmalarında, mahnı yarışmalarında ondan dolayıdır ki, bunları üzərində çəkiliş. Bax, bu gərdəyi mənim toyumda düzəltmişdilər. O vaxt qızları bu gərdəksiz köçürmürdülər. Ha. Gəlinin üzünü heç kim görməsin deyə. Duvaq qapma olurdu, bir örpə çək. Üzümüzdə örpək olurdu, ha, qırmızı örpək. O örpəyi ki kapırdılar, bir uşaq gedirdi. Duvaq qapma olurdu, bir örpə çək. Üzümüzdə örpək olurdu, ha, qırmızı örpək. O örpəyi ki kapırdılar, bir uşaq gedirdi. Duvaq qapma olurdu, doğru o, mu? Bəli. Ha. O örpək üzümüzdə olmağına baxmayaraq, gəlini evdən çıxardığında bu gərdəyi belə tutardılar ki, qıraq yad gözlər, gəlini bəzəhli görməsin. Doğrudur. Sonra da gələndə bunu nə tər deyirsən, krevat deyirik, nə taxtın qavanından asardılar. Bax bu gərdəyi. Bu mənim gərdəyimdir. Əziz xələf saxlayıram bunu da. Doğrudur. Bu tana istərsən bir bizə bir çay sofrası açmışsınız. O bir oturaq bir çay sofrasında oturacaq. Burada nələr vardı? Bu tananın üzərində kitablar var. Bu kitablar
Sazın sözün butası, sazın sözün deyə bilirəm çiçəyi, sazın sözün ləçəyi. Butana dilimiz üçün gecəsin gündüzün verər. Bax, sözü, sözlərimizə bəlkə insanlar vardır. Bəzək iki türlüdür. Bir insan sürmə çəkir, vəsmə çəkir, ondan sonra qaşını alır, üzünü bəziyir. Bu bir bəzəkdir. Bir də sözün, sazın bəzəyidir. Bugün sözümüzün bəzəyi olan Butananın qonağıyıq. Bu, Aşıq Pərinin ilk doğrudur. Yaranan kitabçası. İlk yaranan üzvülük zadıdır. Bax, bu zad verif. Nə tavan medal vermişdilər, onun knişkasıdır. Bax, bunu, bax, bu Gürcüstanda yazıcıların üzvüyə. Bu da mənim orada üzvü olmağımın diplomudur. Doğrudur. Baxdığımızda bütün ödüllər var, medallar var, sonra təşəkkür bəlgələri var, diplomlar var, bu, fəxri fərman, hər nə desə. Azərbaycanda, bax, bu, çəkirəm, bu Azərbaycanda Jurnalistlər İttifaqının üzvüyəm. Saadat Buta, Abdullayev. Bax, bu, Ömər qızı. Bu, mənim part biletim. Doğru. Bu mənim Aşıqlar Birliyinin üzvü. Dönə-dönə neçə qnişkam var Aşıqlar Birliyinin? Yəni hər yerə baxsaq bəlkə axşama qədər də Butananın üzərində çoxlu bəlgələr var. Çoxlu buncaqlar var, çoxlu kitablar vardı. Bu pasportu mənə ver. Mən bununla Məkkəyə getmişəm. Əziz qoy saxlayım. Məkkənin Ərəbistanın peçeti var. Doğrudur. Bunu da saxlamışam. Bu da qolumun Məkkədə olan yazısıdır. Yəni Allah məni Məkkəyə də qismət elədi. Aparanın Allah canını sağ eləsin. Allah ən sevdiyi mərtəbəsinə qaldırsın onu. Heç vaxta icazə vermir adını çəkəm. Məni Məkkəyə apardı. Allahın mükafatını verdi mənə. Doğru, Allah yaxşılara yar olsun. Amma Butana istərik ki, bir gün gələcək ki, Turanı qarış-qarış gezəcəksən. Allah qoysa, ömrüm çatsa. Tamam. Ölsəm də ruhum gezəcək, onsuz da gezəcək. Mən... Cismin də gezəcək, dilin də gezəcək, sözün də gezəcək, sazın da gezəcək. Dəyərli soydaşlarımız, baxdığımızda Butananın üzərində medallar var, ödüllər var, bəlgələr var, buncaqlar vardı. O qədər kitablar, yapıtlar vardı. Bunların üzərində bəlgəsəl çəkəcəyik, bunları biz ışıqlandıracaq. Birazdan sonra bizlə qalın, indi keçəcəyik Butananın, o burada bir çay sofrası vardı. Buyuruz Butana, gələ bilərsiniz. Tamam. Hə, çox sağ olun, var olun, Butana oturun. Bu axşam sazın sözün butasıyla Butananın üzərində gözəl bir bəlgəsəl çəkəcəyi, Butananı anlatacaq, Butana kimdir, gözəl belə qələmi vardır. Sözümüzə, sazımıza, savımıza, dilimizə bəzək verən Butanadır. Bizdən ayrılmayın, bizlə qalın. Çay masasının üzərində oturub danışacağıq. Sonra da Butananın üzərində olan kitablar, bəlgələr, sonra medallar, ödüllər, nə vardı onları bir araya toplayıb bir bəlgəsəl oluşturacağıq. Bunu özəlliklə bütöv Azərbaycana və özəlliklə Turana onu yansıdacağıq. Ancaq bunu anlatacağıq ki, bugün Gürcüstanda olan Burçalı, Qarapaq-paq tühlərinin və özəlliklə bütöv Azərbaycanın və Türk dünyasının sazının, sözünün butası çiçəyi vardır. Bayaq dedim. Dedim ki, bir insanın bir bəzəyi vardır. O sürmə ola bilər, vəsmə ola bilər, ancaq sözümüzün, sazımızın bəzəyi butanadır.
Ana eyle güzel beyle sözleri birbirine, eyle bir düzür, eyle bir koşur, eyle bir onlara bir ışıklandırır, onlara bir eyle bir düzen verir ki insan alıp götürür. Antiva Partisi Elyaz Yeçenli, bizden ayrılmayın, bizinle kalın, birazdan sonra ne vardır her şeyi bu tanığa üzerinde öz dilinden eşiteceğim. Aramızdan bir çay axdı. Siz o tayda, biz bu tayda. Bizi ne yandırıp yakır, ateşimiz sönmür çayda. Siz o tayda, biz bu tayda. Gelip keçdi neçə əsir, aramızı bir çay kəsir. Biz mi? Qaymağa qarışdı təzə şüq. Ömrümə əzəlki xoş günü qaytar, dünyaya sığmayan eşqini qaytar. Sənəyi, sərnişini keçdi. Dağdan soruşur, daşdan soruşur. Aşam, hər kəkdə səs yarıya tutulur. Dün vətən olmazdı. Var yaşıyordum, vətən dedim, torpaq dedim, el dedim. Kitabın adını da redaktorum ve aqil adamlar dedi, gel bunu yine de verilişimiz su gibi axır. Bu istir ki öncə tomurcuq açmadan öncə üzümüzdə örpək olurdu. Aha, o örpəyi ki kapırdılar, bir uşaq gedirdi, duvaq qapı olurdu, doğru? O, bəli, bəli, o vidadi qardaşım alimdi. Aramızdan bir çay axır. Siz o değerli yurttaşlarımız, değerli izleyicilerimiz. Bugün ocağın 23'ü. Bugün Bakı'dan Zabrata geldi. Zabrata geldiğimizde, keçenlerde de böyle bir güzel verilişlerimiz olup, tam olarak Butana'nın evine geldi. Butana'nın evine geldiğimizde gerçekten her şey böyle yerli yerindedir. Ne kadar da anlatsak, bilirim ki az yetireceği, ancak bu akşam sazımızın sözümüzün butası, sazımızın sözümüzün dilimizin bəzəyi və ləçəyi. Gerçəkdən. Qoşmalarımız ilə, qoşuqlarımız ilə, laylayan, laylalayan, oxşamaları ilə, nazlamaları ilə, bütün gələnəklərimizi, görənəklərimizi gerçəkdən sözə dizən, sözümüzə və özəlliklə dilimizə bir bəzəh verən, elə gözəl sözlər yağdırır. Eylə gözəl qoşmalar var, eylə gözəl qoşqular var, eylə gözəl bir söyləri vardır, şeirləri vardır. Yəni, öz dilindən eşidəcəyi. Ona görə burada olan 16 kitabını bu akşam ışıqlandıracağım. Butana hardan başlayır, haraya qədər gəlir. Və illərdir, bəlkə 50 yıldır gecəsini, gündüzünü bütün dilimizə, varlığımıza ərməğan edən ki dilimiz güclənsin. Burçalı doğumlu, Qarapapaq tüklərindən və özəlliklə bütöv Azərbaycana bir ışıq tutan və özəlliklə Turan sevdalısı öz dilindən eşidəcək. İlk öncə Butana xoş gördük sizi. Butana kimdir öz dilindən eşitmək istərəm. Harda doğuldunuz, harda büyüdünüz, harda boya başa çatdınız, ne türlü eğitim aldınız, ne türlü şiir, koşuk, koşma, böyle yazmağa başladınız. Buyurunuz. Mən Gürcistan Respublikasının Borçalı Mahalının Başkeşit ilçəsinin Dəmirçi Xazanlı kəndində doğulmuşam. Atam
müəllim olub, ziyalı ailəsində doğulmuşam. Anam evdar qadın olub. Dörd qardaş, dörd bacı olmuşuq. Hamımız da sənətin fədaisi, sənətin pərvanəsi olmuşuq. Çox erkən yaşlarımdan yazmağa başlamışam. Orta məktəbi əla bitirmişəm, ancaq ali savad ala bilməmişəm. Şeirlərim də həmişə xoşa gələn olub. Harada çap olunubsa, xalqın xoşuna gəlib. İlk öncə, ilk şeirinizi, qoşmalarınızı hangi yaşda başladınız yazmağa? 5-ci sinifdən çap olundum. Doğrudur. Ancaq ondan qabaqda yazırdım. Yazardım. Özümdən nəsə uydurardım, danışardım. Həmişə diqqəti cəlb eləyərdi mənim o hərəkətlərim. Sonradan bildim ki, hə, mən yazmaq istəyirəmmiş. Daxilimdə bir tufan, bir qaynama, bir fırtına var idi. 5-ci sinifdə şeirim dialekt qəzetində. Yəni, ilk yaşlarda, kiçik yaşlarda bir o söz qığılcımları var idi. Ondan sonra onlar belə çiçəklənməyə başlayır. Hə, çiçəklənməyə ondan başladı. Sonra onları hə, yazdım. Sözə dizirsiniz, doğru mu? Bəli, yazdım. Sonra böyük qardaşım İladi Ömaroğlu, o da şairdir. Bir 14 kitabı da onun çıxıb. Gözəl kəlamları var. O İladi qardaşım mənim adıma Buta ləqəbi verdi. Çünki mən o naxşı çox sevərdim. Bizə o bizdə ona Buta deməzdilər. Ona Dəhrə burun naxşı deyirdilər. Doğrudur. İlk öncə sonra dediyinizdə öyrəndim, Buta budur. Buta az da olsa Buta nə deməkdir? Buta valla 11 alimin fikrini qoymuşlar. Doğrudur. Birinci şərqin nişanıdır. Doğrudur. Buta. Şərq dünyasının nişanı olur. Xalçalarımızda, xalılarımızda, gümüş kəmərlərimizdə, üzüklərimizdə, başlıqlarımızda, qolçaqlarımızda, yançaqlarımızda həmişə buta naxışı olur. Kəlağeylərimizdə, ancaq dastanlarımızda da eşq camı kimi verilib. Bir də ki, gülün butası, kimi deyir Tovuz quşunun rəmsidir. Hər bir alimin öz fikri var idi. Axırda alimlər bütün cəmləşib demişdi, nişanə deməkdir. Doğrudur. Buta, bir, nişanə. Bir ağac istəyir ki, öncə tomurcuq açmadan öncə onun bir butası olur, cücərtə olur. Oradan da yani alınmaq bir şeydir. Yəni bir gözəllik göstərir. Bir ağac istəyir ki, öncə tomurcuq açmadan öncə onun bir butası olur, cücərtə olur. Oradan da yani alınmaq bir şeydir. Yəni bir gözəllik göstəriyəsidir. Yəni ağacın bu şamancılıqdan da gəlir, bunu da deməliyəm ki, çünki şamancılıqda ağacın o qədər qutsallığı vardır. Bir ağac bir insan anlamına, bir ərlik anlamınadır. Buna görə ki, şamancılıqda doğa ərlik, evren bir bütündür. Yəni doğaya sevgi göstərəcəksən, bu da bizim gələnəklərimizdə, görənəklərimizdə, naxışlarımızda, toxumacılığımızda, hər bir şeyimizdə vardır. Sonra sözlərə keçmək istərik. İlk öncə hangi kitabınız basıldı? Bax bu. Bu. Dağlar məni çağırır. İlk dağlar kitabım. Məni çağırır. Nə deməkdir? Dağlar çağırır. Az da olsa bir dəqiqəli ya belə bir bax, şeylər. Bax, bu nə vaxta düşdü biləsən? 90-cı illərə ara qarışdı. Doğru, bizi məcbur köçkün elədilər yurdumuzdan. Gəldik bu kitab çıxanda mənim redaktorum dedi. Kitabın redaktoru Qarabağlıydı. Siz hardan oldunuz? Borçalıdan Bakıya geldik. Bakıya geldiğinizde. Ümidimiz, 1990... pənahımız Azərbaycan idi. Onlar öncə Butana şeylərini yazırdı. Hə, kağıtlar üzərindəydi, qazetlərdəydi. Ancaq kitablarda da çıxmışdı. Tiflisdə nəşriyyatımız var idi. Orada almanaqlarda çıxmış, Çeşmədə çıxmışdı. Canım sana desin, ayrı almanaqlarda çıxmışdı. Azərbaycanda çıxmışdı. Belə kitab, ayrıca kitab şəklində İsmail Işıqlı yazıçılar birinin sədri idi, qol çəkmişdi, götürmüşdülər. Ona qədər Sovet dağıldı, kitab qaldı nəşriyyatda. Yəni ki, çap olunmadı. Ondan sonra Atakişiyev var idi, Sabirabadın əvvəlcə Xocalının prokuroru işləyirdi, sonra Sabirabadda işləyirdi. Bu kitabımı o çıxartdı, çox sağ olsun. Ancaq Teyilli Borçalının köməyinlə. Bir əməyi vardı. O da hə, Telli Borçalı da aparmışdı. Qovluğumuz adı da. Telli Borçalının köməyinlə bu kitab çıxdı. Bu kitabda mənim uşaq vaxtı,
məktəb yaşlarımda yazdığım şiirlərim. Hətta iki də poemam çıxıb, bax bu kitabda. Doğrudur. Gör, mən orta məktəbdəkən poema yazmağı bacarmışam. Doğrudur. Dağlar məni çağırır, dağlar məni çağırır içərisindən bir dənə də, kiçik də olsa bir açıqlama verirəm bir dənə şiir. Söyləginən o ikinci kitabınıza keçəcəyəm. Buyuruz. Orada o qədər şiirim var ki, olsun. Məhkəm mədinəmdir, ziyaratımdır, aqardaş imanım, dinim borçalı. Dolana bilmirəm yad dolayları, qabardı deməkdən dilim borçalı. Qürbət desəm çəkən bilər ağrımı, qərib desəm dağlar çəkməz ağrımı. Səndən ayrı itirərəm ağlımı, başına dolanım, dönüm borçalı. Sapanda qoy baş keçidə at məni, yada qıyma yalan ağlar yad məni. Ölüm qalım torpağına qat məni, sənsən inan, ömrüm günüm borçalı. Qəm karvanı düzüm-düzüm köçümdə, sən ayrı dünyamsan dünyam içində. Kərəm yangısında alov biçimdə, butayam vətəndir ünüm borçalı. Başına dolanım, dönüm borçalı. Çox sağ ol, sazınıza, sözünüzə, gerçəkdən dilinizə, ürəyinizə sağlı. İkinci kitabı sansıydı? İkinci kitabım Həsrət Çələngi. Həsrət Çələngi. Həsrət Çələngi. Nə demək bunu, nə zaman yazdınız, nə zaman? Bunu da o vaxt yazdım ki, torpaqlarımız əldən getmişdi. Qarabağ savaşında. Qarabağ əldən getdi. Ondan gəldin, məsəl Şuşa getdi, Qarabağ getdi, nə bilim, torpaqlar, Kəlbəcər getdi, Laçın getdi, hamısı bir-birinə qarışdı. Demək, yurt həsrəti. Burada çap olunan şeylərimin əksəriyyəti yurt həsrətidir. Doğru. Yurt həsrəti şeirdir. Yurt həsrətindən bir şeir oxuyar mısınız? Yenə həsrətindən yandıma dağlar. Quzeydən bir ovuç mənə qar göndər. Quzqulaq şorbası, yarpız dovğası, cincilim kətəsi, qulunçar göndər. Getmir qulağından qartalın səsi, göllərin üzündə qaya kölgəsi, içəndə könlümün arter həvəsi, soyuq bulaqların suyu bal göndər. Yadıma düşübdü, qırqız yaylağı, Şuşa dağlarında isə bulağı, yaramın üstünə bağa yarpağı, saçımı yumağa yığ lilbar göndər. Qoyun pindirindən təndir lavaşı, yarmanın xaşılı ərişdən aşı, ağzının dadını nə bilər naşı, qatığı sərnişdə üzdü çal göndər. Alsın qanadına məni ilatı, dolanım yaylağı gəzim ilatı, kək otu, əvəlik, sətəlcəm otu, könlüm nə istəsə səndə var göndər. Aramızdan bir çay axdı, siz o tayda, biz o tayda. Yenə də verilmişimiz sürüdən aldı. Bir həmən məktubu Qarabağla verir. Sən deməkdir. Qarabağdasın. Yenə də verilmişimiz sürüdən axır, bu tanım. Yanında Osman Umar abi bə... Deyirlər, Aysun, nə olur, bir iki şey söyləyir. Amma bu neymiş ki? Halay çəkib. Qurtdan bəhnəzdan, varlaq olcaq, qaymağa qarışdı, təzir şun. Ömrümə əzəlki xoş günü qaytar, dünyaya sığmayan eşqimi qaytar, sənəyi, sərnişi, eşdi. Dəyərli izləyicilərimiz. Aramızdan bir çay axdı, siz o tayda, biz bu tayda. Qocalar dinləyirdi. Hamı bir-birini şeirlə, bayatı ilə, layli ilə buyurardı, boxşamı ilə buyurardı. Orada hamı sinə dəftəriydi. Məsəl üçün. Bayatı nə demək istərsən, boşma nə demək istərsən, boxşamı. Qaran içim doldur dolçanı, qurutdan bəhməzdən bağla qonçanı, qaymağa qarışdır. Təzə şor göndər. Ömrümə əzəlki xoş günü qaytar, dünyaya sığmayan eşqimi qaytar, sənəyi, sərnişi, teştimi qaytar, başıma örtməyə tirmə şal göndər. Bu əyri dünyanın düzü qalmayıb, üzdən üz kəsilib, üzü qalmayıb, yediyimiz çörəyin duzu qalmayıb, gəzirəm, tapılmır, etibar göndər.
Nənəmin düşçəsi cəhrədə qaldı, barı bərəkəti təhnədə qaldı, yağı çalxanmadı nehrədə qaldı, dərdimi deməyə əhli hal göndər. Nə qədər məni tək yastı yaralı, düşüb obasından eldən aralı, hülküb yadovçudan göyçə maralı, könlünü almağa vəfadar göndər. Yağı caynağında vətən torpağı doğruyur bağrımı hicranın dağı, qaytara bilməsə el Qarabağı. Ayvımı örtməyə qara gör göndər. Axan göz yaşımı silməyə gəlim, dərdimi səninlə bölməyə gəlim, ya səsdə qoynunda ölməyə gəlim, ya da qəbrim için boş məzar göndər. Çox şükür ki, Qarabağımız alıldı. Çox sağ ol, gözlərimiz aydın olsun. Gerçəkdən butana dediyində budur. Yəni, mən dediyimdə ki, dilimizin bəzəyidir, düzəyidir, gerçəkdən. Gözümün sürməsi sən süzmə gözümdən, parlayan gözdə dil oynar, dil ilə gəlmir üzümdən. Gerçəkdən elə gözəl sözləri yağdırır ki, nə qədər də danışsaq, yəni bu ikinci kitabındandır. Üçüncü kitabınız nə zaman çıxdı? Onu da bir göstərər misin? Tamam. Üçüncü kitabım, bax budur. Adı nədir? Haqqın butası. Haqqın butası. Haqqın butası nə deməkdir? Yəni bu məmdür də. Haqqın butası. Haqqın da özünün nişanı var. Haqqın yolunu tutmaq, Allaha ibadət eləmək. Yəni ki, git-gedə puxtələşmişdim. Elə bil Allaha, əvvəl də Allahı sevən olmuşam, Allahımı tanımışam, Allahıma bağlanmışam. Ancaq bu kitab çıxan vaxtı çox bağlanmışdım. Doğrudur. Bundan da bir şey oxuya bilər misin? Hə, dostlar, mən əli boş ürəyi dolu sizinlə görüşən yenə gəlmişəm. Keçib bu dünyanın dərdi sərindən imana gəlmişəm, dinə gəlmişəm. Biraz az-az desək yaxşıdır, hamısına geçsin. Yaxşı. Dördüncü kitabı hansı olur? Dördüncü kitabım, bax, Tanrı payı. Tanrının payı. Hə, Tanrının payı. Nə demək? Bu da, yəni ki, mənim ali savadım yoxdur. Sizin ərdəminiz vardır. Yəni, savad dediyimizdə gedib yani ki, okulda oturub, öyrətmənə yani yalvarıb, gələn, yani mənə bir 20 ver, yani mənə bir bal ver gələn o deyil. Siz yani ki, yurdumuzu, yuvamızı gezən bir insansınız. Yani dilimizi, varlığımızı bilərik. İnan Tanrıdan gəlib. Doğru. Mənim nə tək otağım olmayıb. Çıraqlı, ışıqlı. Nə otura bilməmişəm. Burada qaçqın olmuşam. Kirələrdə qalmışam, bacımın evində, qardaşımın evində, yetimlər başımda pələsəng olmuşam. Mən şeirləri Tanrım, Allahım harda verib beynimdə həkk eləmişəm. Bəlkə də bir ay vaxt tapıb o şeirləri varağa köçürə bilməmişəm. Buradakı şeirlərim mənim Allah göndərən Tanrı payımdır. Doğrudur. Bundan nə demək istərsiniz? Səndən uzaqdayam, ay ömrüm günüm, həsrət dağım dağlayır məni. Gözlərin sət çəkib gözüm önünə, xəyalın bir təhər saxlayır məni. Mənəm intizardan şələli gülüm, kərəməm yanıram lələli gülüm. Bu qoca dünyaya gələli gülüm, hicran ağı deyib ağlayır məni. Butanın dərdinə bulunsun çara, baş qoyum sinənə sağalsın yara, dara barmağınla saçımı dara. Bu ümid həyata bağlayır məni, həsrət dağım dağlayır məni. Çox sağ ol, var ol, gerçəkdən sözünüzə sağlıq, alqışlar gəlsin. Beşinci kitabınızı göstərin. Beşinci kitabım Vətən Həsrəti. Vətən Həsrəti. Vətən Həsrəti. Yenə Vətən Həsrəti. Ruh Həsrəti. Buna görə elə oldu ki, oldu ki, torpaqlarımız getdi. Bu yandan Borçalının həsrəti, o yandan Göyçənin həsrəti. Kəlbəcərin, Laçının, Qarabağın həsrət həsrətə qarışdı. Qaynadı bir-birinə qarışdı. Ayrı mövzu yaza bilmədim. Harya çördüm vətəndən yazdım. Harya çördüm vətən dedim. Torpaq dedim. El dedim. Kitabın adını da redaktorum və aqil adamlar dedi, gəl bunu vətən həsrəti qoyaq. Bax, bu kitabım da orada yarandı. Yəni, deyə bilərəm ki, bəlkə bir 100 yaprağın üzərindədir bir kitabdır. Ancaq bunun bir yaprağından bir şeir istərəm. Yəni, az da olsa, çünki o qədər Butananın əsərləri, yapıtları çoxdur ki, nə qədər də istəsə. Amma çalışıram ki, Butananın
kitaplarını, eserlerini, yazılarını, şiirlerini, söylerini, boylarını. Yani o kadar, o kadar diyebilirim ki, bu sözü diyebilirim ki, dilimizin varlığıdır. Varlığı gerçekten, dilimin varlığısan, sağlığısan butana. Buyur günah. İstemirəm gezem çiğinin maçında. Güzel kəlbəcəri gətirin bana. Qarabağ həsrəti göynər içimdə. Laçını, Şuşamı gətirin mənə. Atın buta yansın eşkin közünə, görünsün gör ki olsun dünya üzünə, öləndə tütüya tək səpin gözünə. Vətən torpağı. Haraya çördüm vətəndən yazdım. Haraya çördüm vətən dedim, torpaq dedim, el dedim. Kitabın adını da redaktorum və aqil adamlar dedi, gəl bunu vətən həsrəti qoyaq. Bax, bu kitabım da orada yarandı. Yəni, deyə bilərəm ki, bəlkə bir 100 yaprağın üzərindədir bir kitabdır. Ancaq bunun bir yaprağından bir şeir istərəm. Yəni, az da olsa, çünki o qədər Butananın əsərləri, yapıtları çoxdur ki, nə qədər də istəsə. Amma çalışıram ki, Butananın kitablarını, əsərlərini, yazılarını, şiirlərini, söylərini, boylarını, yəni, o qədər deyə bilərəm ki, bu sözü deyə bilərəm ki, dilimizin varlığıdır. Varlığı gerçəkdən, dilimin varlığısan, sağlığısan butana. Buyur, günah. İstəmirəm gezəm çiğinin maçında. Güzel kəlbəcəri gətirin bana. Qarabağ həsrəti göynər içimdə. Laçını, Şuşamı gətirin mənə. Atın buta yansın eşkin közünə, görünsün gör ki olsun dünya üzünə, öləndə tütüya tək səpin gözünə. Vətən torpağını gətirin mənə, vətən torpağını gətirin mənə. Az-az dəyişim, çoxdur, uzundur bu şiir. Çox, sağ olun, var olun. Baxın, hər kitab bəlkə 100 yapraqlı, ondan sonra 200 yapraqlı, ancaq hər bir yapraqdan orada bir şeir oxuduğunda deyirəm ki, birləşin, amandır, elə birləşin, fələhlər baş açıb bilə bilməsin. Dünyanı riyazı hesablayanlar sizi toplasa da bölə bilməsin. Xalqa yalvarmışam o kitabda, inqilaba çağırmışam, birliyə çağırmışam, vətəni sevgiyə, vətəni sevməyə çağırmışam. Doğrudur, doğrudur. Çox sağ ol günəm butana. Deyə bilərik ki, butana varlığımızın bir qoca çinarıdır. O çinarın bir sürü yapraqları var. Hər yaprağında sözü, savı, söyü, boyu, bütün gözəlləmələr, oxşamalar, nazlamalar, duzlamalar, hər bir şey. Ona deyə bilərəm ki, dilimizin sağlığıdır, varlığıdır. 7-ci kitabın gəlsin. Baş keçid laylası, anam laylası. Baş keçid yaylası. Yayla ki dediyimizdə tarla anlamına gəlir. Tamam mı? Bir əkinəcək yer o oldu mu? Anamın laylası. Hə, anamın laylası. Layla dediyimizdə. Naynay dediyimizdə. Bax, burada bir dənə dastanım. İstərsiniz, ben belə tutum. Bir dənə də gənə payımam. 16 payımam var mənim. 16 payımam. Demək, nə demək? Doğrudur. Buradakı dastan bizdə aşıq sona olub, rəhmətlik. Onu yazmışam, bu dastanı. Bu kitabımda çap olunubdu. Aşıq sona baş keçidin Hamamlı kəndindən olub. Doğru. Sonanın qardaşı, atası saç çalarmış. Atası həm zurnaçı, qardaşı da həm zurnaçı, həm də saç çalarmış. Atasının adı nə idi? Atasının adı Qarakişi olub. Qarakişi. Böyük qardaşının adına da Alı Qara deyiblər. Yəni, Alı Qara oğlu deməkdir dana. Bu Alı Qara elə bir zurna çalarmış, göydə gedən quş qanat çalarmış. Qoyun sürülərini suya tökəndə Alı Qara zurna çalarmış, qoyunlar özü tökülərmiş çaya, su içməyə. Gizlin-gizlin bacısı Sonya da sazı öyrədərmiş. Çünki o vaxt
Qara papaq türküləri, ərgən kişilər qardı mı ki, qadın gedə kişi məclisində saç çala oxuya? Olası deyildi belə şey. Ona görə sonra sazı xəlvət öyrənirdi. Heç kəs də bilmirdi. Bir alı qara bilirdi, bir də sona bilirdi. Sonra gil 7-8 uşaq evlad olublar. 4 qız olub atasının, ortancı qız olub sona. Ancaq sonu mən gördüm 70 yaşında, uzun saçı var idi, gümüş kəmərinə belə-belə sarıyardı ki, əyağına dəyməsin. Qop-qara qonur gözləri var idi, sifəti də qara əsmər idi, yəni o qədər ağ bəniz döydü, qara yalnız idi, amma elə şirin idi ki, heç olmayan kimi. Qonşuluqda bir oğlana, Abbas adlı bir oğlana, Həmid kişinin oğluna gətirirlər, Sonya üzük qoyurlar. Üzük taxma olur. Üzük taxma olur. Günlərin bir günü qonşu qızları deyir ki, ay sonra gək idək yarpız dənləyək, yaz başıymış. Sonra yarpıza gedir, bunlar yarpızı dənləyirlər, gəlirlər bulağın üstündə belə halqa qururlar, otururlar, deyirlər, ay sonra nə olur, bir iki şey söylə. Qızlar bir halay çəkir, sonra deyirlər ki, bir iki şey söylə. Bir şey çəngidən, bir şey oxu. Bir şey oxu da, saz yox demə.